Qərbin maraqları ilə razılaşmayan Şərqi Avropa cəbhəsində sülhə nail olmağa çalışdığını ifadə edən Viktor Orban bu dəfə Vaşinqtonla üz tutub. Macaristanın baş nazirinin belə bir təşəbbüsünün arxasında hansı məqamların dayandığı isə heç şübhəsiz ki, böyük güclərə maraqlı olan məsələlərdəndir. Rusiyanın ən yaxın müttəfiqi sayılan Çin sədri Si Jinpinlə danışıqların ardınca Amerika Birləşmiş Ştatlarına səfər edən Viktor Orbanın burada Rusiya-Ukrayna müharibəsini gündəmə gətirəcəyi proqnozlaşdırılır. Sözsüz ki, Çin lideri kimi Rusiya yönümlü siyasi kursu ilə seçilən Orbanın Kremlin maraqlarını təmsil edəcəyi istisna edilmir. Analitiklərin fikrincə diplomatın Vaşinqton səfəri ciddi perspektivlər vəd etmir. Buna səbəb isə onun Rusiya-Ukrayna müharibəsi ilə bağlı qeyri-dəqiq yanaşma sərgiləməsidir. İstər NATO, istərsə də Avropa İttifaqı ölkələri arasında Macaristanın təşəbbüsləri bir mənalı qarşılanmır. İyulun 9-unda isə Türkiyə liderinin Birləşmiş Ştatlara səfəri planlaşdırılır. Viktor Orbanın ardınca Ankaranın Vaşinqtonun ziyarətinə gəlməsi də təsadüfə hesab edilmir. Bu iki ölkəni birləşdirən ortaq maraqlar Qərblə münasibətlərin durğunluğu ilə xarakterizə olunur. Rəcəb Tayyib Ərdoğanın NATO sammitində çıxışı nəzərdə tutulub. Tədbir çərçivəsində prezidentin digər liderlərlə görüşü baş tutacaq. Şimali Atlantika müqaviləsi təşkilatına münasibətdə Orbanla Ərdoğan cəbhəsini birləşdirən məqamlar mövcuddur. Türkiyə liderinin yaxın şərq və şərqi Avropa ilə bağlı müzakirələri gündəmə gətirəcəyi deyilir. Rusiya ilə Ukrayna arasında mümkün atəşkəs danışıqları üçün bu ölkənin vasitəçiliyinə toxunulacağı da ehtimallar arasında yer alır. Görünən odur ki, NATO sammiti real sülh üçün Türkiyənin strateji mövqeyini bir daha xatırlatmalı olacaq. Siyasi şərhçilər bildirirlər ki, Türkiyə prezidentinin Vaşinqton səfəri şərqi Avropa cəbhəsi adına faydalı ola bilər. Həm Türkiyə, həm Macaristan qərbin Rusiyaya qarşı mövqe ilə və Rusiya-Ukrayna müharibəsində tutduğu mövqedən o qədər də razı deyillər. Rusiya ilə yanaşı Çin mövzusunun da NATO toplantısında müzakirə obyekti olacağını zənn edirəm. Çünki artıq NATO-Çin təhlükəsini Rusiya qədər və hətta Rusiyadan da daha artıq qiymətləndirməkdədir. Bu mənada Ərdoğanla Orbanın üzərinə çox böyük yük və məsuliyyət düşür. Onların NATO-nun, Avropa İttifaqının Rusiya və Çin siyasətində xarakterlər etməyə çalışacağını və daha obyektiv, daha az aqressiya saçan siyasət yürütməyə çalışacaqlarını zənn edirəm. O ki, qaldı tərəflərin mübarizə aparacaqları məsələlərlə bağlı əldə edəcəkləri dividendlərə sözsüz ki, bu NATO sammitindən sonra üzünü daha açıq bir şəkildə biruzə verəcək.